sonuçlarınız? Xəmsə rəqs qrupu, naz eləmə.
var. Her vaxtınız xeyir olsun əziz və çox doğma olan şıxırlarımız. Hamınızı xoş gördük. Mən də öz növbəmdə Şahin müəllim sizlərə təşəkkür edirəm. Şıxlımızda, elimizdə, obamızda bax belə gözəl günlər təşkil edirsiniz. Onunla da vahəm mən istəyirəm Abbas da sizdən ayrımayam əziz dostumuz və gözəl digər dostlarımız. Hamınızı salamlayıram Arzu müəllim. Xoş gördük sizi də. Həməşə belə gözəl günlərdə görüşək. Və müəllimlərimizi, müəllimələrimizi salamlayıram. Elimizi, obamızı həməşə bax belə gözəl günlərdə, yaxşı günlərdə görüşək inşallah. Gözünü aç, bu elobiya yaxşı bax. Damcılısında durul dəli kürə qarışaq. Ərlər ərənlər yurduq olub bu ulu torfaq. Hər kaha, hər mağara, sirri azıqdır oğlum. Bax bura, qazaqdır oğlum. Allah Eldar Nəsibliyə rəhmət eləsin. Kür qırağının əcəb seyrangahı, sahilindən mat qoy müdriklər nadir şahı, ələqaş qınızqı dünyanın top Allahı düşmənin, baş üstə şimşək tək çaxdı oğlum, bax bura, qazaqdır oğlum. İldırımlar Mehdinin kəsərinə oxşuyur, burada Səməd Vurğunun ölməz ruhu yaşayır. Misraları zülmətə gün ışığı daşıyır. Lalə tək, çəmənlərdə ocaq ocaqdır oğlum. Bax bura, qazaqdır oğlum. Əyil çorfağından öfana yurdum ışıqlının. Arısı müqəddəsi ürəyi ışıqlının. Əsrin vüqar heykəli, bax, İsmail Şıxlının mərdli üstə qurulub kişilik taxtı, oğlum, bax bura, qazaqdır, oğlum. Vaxtınızı çox almaq istəmirəm, Eldar Nəsibinin ruhu şad olsun. Davam edilir mi, baş üstə? Bağ sasını tarixin yaş daşıdı göyəzən, budaqlar dünyasının qaş daşıdı göyəzən, şəhdlər məzarına baş daşıdı göyəzən, bu torfağı duymayan kordur, yazıqdır oğlum, bax bura, qazaqdır oğlum. İgitlərin köhsü ilə qorunub bəndi bərəsi, Köroğluyu andırır hər oğlun nərəsi, düşmənlərə məzardı qədim incə dərəsi, dostların yolunda bir şam, Çıraqdır oğlum, bax bura, qazaqdır oğlum. Əyisvara dağları dağ oldu sinəsində, ancaq qaçqın düşmədi əsrin kəsə-kəsində. Şəhidlərə yastır bülbüllərin səsində, zamanın qarşısında. Bil, üzü ağdır oğlum, bax bura. Qazaqdır oğlum. Hörmətli şıxlarımız, bu şeirə Şahin müəllim çox sağ olsun, aranjirov belirlətmişdi. Misir üstündə mən bu şeiri oxumuşdum. Bu yaxından Xəzər televiziyasında çıxışımda oldu bu. Yəni Allah Eldar Nəsibliyə rəhmət eləsin, Şahin müəllim sizlərə can sağlığı versin. İndi istəyirəm bir yurt yeri oxuyam Dərya Məhəmməddən. Nə deyirsiniz, bütün ustalarımızın ruhu şad olsun. Thank you.
Könlüm namert değil mert yerindedir. Gözlerim gözlüyür karvan atları. Değiller yar kötü yurt yerindedir. Bilmirəm kimdədir dərdin şarası. Gözəldə şöhrətdir gözün qarası. Beybəfa dostların sarfaz yarası. Sinəmin başında dört yerindədir. Hörmətli tamaşaçılar, Qazax rayonu 2-ci Şıxlı kənd Valeh Musayev adına tam orta məktəbin 1973-1980-ci illərin buraxılış məzunlarının 40 ildən sonra görüşünə həsr olunmuş verilişimiz sona çatır. Sizlə xudahafizləşirik və gələn görüşlərə qədər deyirik. Sağ olun. Thank you.
Kulların sağ olun. Hoş geldiniz. Böyle tedbirler olsun. Mezunlarınızın sağ olun. Allah'ın sağlığı olsun. Elimizin. Salam hürmetli dostlar, arkadaşlar. Məclisimizin ikinci səsi davam edir. Bir daha qeyd etmək istəyirəm ki, bugün Qazax rayonu 2-ci Şıxlı kənd Valeh Musayev adına tam orta məktəbin 1973-83-cü il buraxılışları 40 ildən sonra məzunların görüşü keçirmişdir. Hal-hazırda biz həmin görüşün ikinci səsindəyik. Bir daha hər birinizi salamlayıram. Qonaqlarımıza da hoş gəldin deyirəm. Və bugünkü banketimizi açıqlayıram. Çox sağ olun. O bir vardı mı şartlar da gelir. O bir başlıklı gördüm. O bir başlıklı. Bizim kolektöre bir kahvaltı yersiz. Ben böyle başa düştüm ki bu kolektifte oturanlar hansı 73-83 yılı mezunları. Tam doğru. Bir işler. Bir işler. Size uzun ömürden sanırım. Size hayat kuşması. Sağ ol doktor. Hayatta en büyük varlık sağ ol. Ne kadar ömrünüz var onu şah kurcağın gülüşle yaşayacak. Çok şadam ki bugünkü məclisdə mən dəvət edirəm, iştirak edirəm. Bu da bir tarixi gündür. Bəli, təbii. Yaşadıq bu günü. Həmişə gününüz belə xoş olsun. Həmişə mehriban olun. Sağ olun. Sağ olun. Sağ olun. Doktor sağ olun. Biz de sizi arzularıq bu dediklərinizin hamısını. Sağ olun. Hoş olsun. Sağ olun. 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 Həmişə əziyyətin var, belə xeyir işlər olsun. Belə tədbirlərdə həmişə sizi görək, şad olaq. Sağ olun. Allah sizə ömür versin, həmişə belə xeyir işlərdə. Sağ olun. Sağ olun, var olun. Hoş olsun. Niyə mi o? Niyə mi? Kenar bulundu. Şeker bu senin resmini. Ya fıçama var. Bu kutlantan hazır kaldı. Hadi diye onu. Örmekli bizim çocuklarımız. Sen görmüşsün.
Ya belay Allah değil, gülbaşın zahen. Allah değil, gülbaşın zahen. Öl yerin, mutlu şahin. Aman Allah'ım, kazanlar. Nereden, Abed ayalarım, aldan gelen. Ayalarım, aldan gelen. Bayların, Allah deyir kurbat yerde, öz yerini buldu şahinin. Ağalının elden gelen bayrağını aldı şahinin. Abele heyretim ah bağlarına, heyretim ah bağlarına. Millet olsalarında acaylanır, acaylanır. Gel bele gel bura bağlarına. Sadakatli, gel, mermerin sağlığı ben orada bir tercih getirdim. Şahlıktan özgürlüğüm. Bak şu nimet. Allah şahlıktan dostluğa kıymet verir. Hadi kardeşlerine kıymet verir. Ben orada bir tutumlu kızlarla yavrum dair Allah'a emanet olun. Allah'a emanet olun. Allah'a emanet olun.
Onlar bırakmadı o uşağı. Bırakmadı. Benim ki o çoğulsun diye. Eşk olsun güzel. Şimdi de ki ne kadar gelişim. Allah canını sağ olsun. Sen speed. Tahin Bey sağ ol. Sağ ol. Canını sağ ol. Büyük bir gün sağ olun. Böyle günlerin sağ çok olsun. Biz dünya mehtar dünyasıdır. Erenleri bin yaşasın. Sinasını tutanlara gelenleri bin yaşasın. Ne güzeldir dağ gururu, kulak kimi gözler gurur, insanlara hayat nuru verenleri bin yaşar. Öz adı var ev yanında, yakşının da yamanın da, her bir şahsın öz konuda görenleri bin yaşar. Dünya mertbekte bin yaşar, gele mertçilerin, Allah olsun, sağ ol, sağ ol. Yenir Katar Kenan'da der ki, yazı söyle. Sayın bir tutan, kendi kerem'in önüne atlayan bir tutan adlı sanını sana bakar. Neden çatlar avasmanın? Gelin madem adamı yanda eleşir. Herkeste görüyorlar. Şirhan Bey sizi gelin. Eleşir. Demedim mi sonları? Etler teker derdi. Kuruldu ama ön dördü beşinci sen olacak. Orada almayı kurur mu? Evet. Yedin. Yedin tadındır. Verdin adındır. Sakladın, yardım. Ona göre bu felsefeden uzak zamanı genelde de benim tanıdığım çevrenin insanları sehavetle kalmış, mertlisemle kalmış. Her cahitle beni uzak zamanı güvenliğine böyle koşup geldiğimi bulmuşum. Ona bulduğum için sözünü değiştirdim. Ben var. Bir daha qeyd edirəm ki, bugünkü məclisimizdə Gəncə Göygöl Dövlət Mahnı və Rəqs Ansamblı Bədii rəhbəri Respublikamızın xalq artisti Adil Bayramov. Alqışlayan Adil müəllimi. İndi isə məclisimizin ikinci səsi başlayır. İstirahət eləyin, musiqiyə qulaq asın, şənlənin. Ansambl. Thank you.
Buranın geniş şekildeyiz, bu ağaçları. İnşallah geniş şekilde götürün. Bu ağaçları geniş şekilde. Sağ ol. Senle sağ ol. Sağ ol. Olmuş ol. Topla. Mübarek olsun. Gene bir kalemin de kesinler. İnşallah, inşallah. Sağ ol. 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 Harba, öbürü etibar yok. Bu da 20 yeri de. Bu da bu. Tamam, tamam. Hayır, ben bir söz geçtim. Diğer 50'li şifre bir mutlu olacağım. Bir dost olacak. Öyle tüm kanunu gidecek. Geçmeyenler de gidecek. Hayır göğsü Sümeyler'in göğsü. Neyse göğsü Sümeyler'in püyü. Sümeyler onlara kalsın. Öyle gidenmezse mi?
nuş olsun. Yani hiç kim hiç sana telasimir. Hala koy biraz gün sönsün, Allah koysa oynayacak, güleceğiz. Yani ki devam edecek. Ben isterim orada bizim tedbirde hamiye imkan verilmedi. Çünkü günü sizden adamı eziyet çekirdi. Benim burada uşaqlık dostum, bizim kendim belediyenin sədri, özü bayavoy ahisir, mərd oğlan, istedim ki, benim dostumu fikirleti buraya davet edelim. Gelsin oraya sözlerini desin, bugünkü tedbirle bağlı. Fikirletin əməyi bu kendine çoktu, bu kendin o zaman, hala birinci Qarabağ müharibəsində, fikirlet böyük əziyyət çəkib, en böyle önemli o hansı ki o toçkalarda olubdu. Hayatını orada risk edilibdi, ailəsini orada risk edilibdi. Yani zamanı orada koruyubdu. Özlə nə ilə, avtomatla da yox, koşarılı ilə. Və başta da bütün kəndi zamanı, mənim o zaman yadımdadır ki, biz də gəlib buradan yardım edirdik. Çıxırdıq, mən də muzikantları da götürüb oradakı hərbislərə, yəni ürək dirək verməkdən ötür, gedib orada düz, o, hara edib kəsirə? Baba Kərdə. Ki, bunlara musiki zadanır, belki koyup biraz ruhlansınlar. Neden kirin? Efendim, gördüm maşallah, araklı verilir de yakışır. Buyur. Özünüz olan, örmətli ikinci şirket cemaati, her birinizi salamlayıram, her birinizin Allah canınızı sağ eylesin. Böyle bir tedbirdir ki, 5-10 ilde olan bir tedbirdir. Bunu da bizim hörmətli kardeşlerimiz, Şahin müəllim başta olmaqla bağlı, mənim hamısı futbol oynadığım qardaşlardır. Mən də oynamışam, hamısı olsun. Allah canınızı sağ eləsin. Gözəl tədbiri siz bizim kəndimizdə qeyd eləyirsiniz, 40 illiyinizi, gün o gün olsun, 50-60 illiyiniz qeyd olsun. Biz də baxaq, sizdən ibrət götürək, nümunə götürək. Sağ ol qardaş, Allah canınızı sağ eləsin. Qoy deyim, bəyək nə deyirdim, gizlətməyin. Deyir, uşaq ağlamayandan az süd verməyin. Onlar açılacaq. Allah bir daha canınız sağ eləsin. İkinci şıxlı elinin obasının sağlığı olsun. Başda da bizim məzunların sağlığı olsun. Var olun, canınız sağ olsun. Nə rəhdə istəyiniz, arzunuz var, ona çatasınız. Biz də baxaq, sevinək. Qardaş, sağ ol. Var olasın. Sarı köyünə ikmanısı qəşəng. Bırak, hə. Fikirlət də fikirlət hara getdi? Bu da qalq edəm biz, ayamət təkir. Deyin gəlsin görə bir. Qara köynə səslənəcək. Hə, eşq olsun, sarı köynə səslənəcək. Hə, sarı köynə, öfürəm şirə. Hə, eşq olsun.
Anlayıram. Bugünkü gün səbəbkarlarını təbrik edirəm. Allah qismət eləsin inşallah. Can sağlığından. Bax belə, Qurub Baboy 50 illiyinizi, 100 illiyinizi qeyd eləyək inşallah. Allah var eləsin sizləri. Bu torpağın mayasında nə varsa bilirsən minə insanlar yetirir. Düşmərinə qan udduran oğullar, dost yoldaşa mehribanlar getirir. Haqdan gələn haqqı sayı itirməz. Bir məclisi salsız, sözsüz bitirməz. Elə belə insanları yetirməz, ya dahilər, ya azmanlar getirir. Barat Qazaq tarlanlara yuvadır. Dosta dostdur, düşməninə bəladır. Vaqiflərə vurğunlara anadır, neçə-neçə fəhlivanlar getirər. Çata bilmirəm. Al məni qoynuna layla delayla. Özgə laylasına yata bilmirəm. Al məni qoynuna layla delayla. Bir layla deşsin çölüm oyansın, al məni qoyduna layla de layla.
kolları ıslar. Kanla onu dayanıp yolları ıslar. Kapansın gözlerim kolları ıslar. Al beni koynuna layla delaylar. Kanla oğlu rahmet sizlere can sağlığı. Thank you.
sağ olun. Alqışlar. İndi isə istərdim məclisimiz kollektiv adından Valeh müəllimə söz verəm. Valeh müəllim. İstərdim sizlərə söz verəm, bir ürək sözlərimizi bölüşəsiniz. Xahiş edirəm, diqqətlə qulaq asan Valeh müəllim öz ürək sözlərini desin. Verəm, Allah canını sağ olasın, Allah sağ olun. Valeh, bax gözəl, Valeh. Aziz incəsənət xadimləri, aziz musiqiçilər, əlləriniz var olsun. Canınız sağ olsun. Bu adi gün deyil. Adi gün deyil. Bəlkə də bugünün adı gün deyil. Ömrün qızıl vaxtı deyək bugünə. Arif, mənim əmimdir. Günlərin paytaxtı deyək bugünə. Osman Sarıbəlli yazır ki, günlər keçirmişəm ağlı qaralı. Bəzən gülər üzdü, bəzən yaralı. Yazı qəm çəkmişəm, qışı əziyyət. Mənə qəst eləyib bəzən təbiyyət. Donmuş əllərimi o da vermədi. Şaşanə istədim, o da vermədi. Ay qəhrəman məlim, deyir ki, gülüstan istədim, baxça vermədi. Simuzar dilədim, axça vermədi. Mal dövlət istədim, mənə vermədi. Bir neymət istədim. Yenə vermədi. Bircə könül verdi mənə bu yerlər. Bircə könül verdi mənə bu yerlər, odur ki adıma şair deyirlər. Şehir məclisində sevirlər məni ancaq nə ad məni, nə şöhrət məni əsir eləmədi. Əsir olma heç. Sən adı, şöhrəti, ayaqları keç. Bircə könül gətirməmə gələndə. Ay Babək, ay Rafiq, bizə könül gətirməmə gələndə, o böyük adınla fəxr edim mən də. Əzlərim, insan olanda da gərək könül insan olasın. Dost olanda da gərək könül dost olasın. Yoldaş olanda da gərək könül yoldaş olasan. Gərək ürək yoldaş olasan, çörək yoldaşı, çörək dostu olmayasan. Bu yerlər kimlərə könül verməyir? Kimləri şair eləmir? Kimləri qəhrəman edilmir? Kimləri əlağa şıxınız gələmir? Kimləri Mustafa Qarif eləmir? Kimləri Dərya eləmir? Dərya Məhəmməd eləmir? Kimləri Topçar Aslan eləmir? Kimləri Qazi Namik eləmir? Qurban olam bu torpağa. Qoru qardaş, yurt borcu var boynumda. Sayıq dayan şeytanları qoynunda. Azərbaycan torpağının qoynunda qiymətli daş qaşdır. Ləldi qazanın. Ər oylağı çənli beldi qazanın. Şeyh var qeyrətində, mənimdə. Dağ dayanmaz qarşısında, önündə. Qarabağda Azərbaycan deyəndə. Bir də gördüm, coşa gəldi qazağım, ər oylağı çənli beldi qazağım. Şanlı oldum, qalib oldum. Mərd dayan,
Zəhmli ol, səngərində sərt dayan. Qazaq qalam, Qazaq qayam, qalam. Yurt mərd dayan, dünya versin ağır eldi çox qazağım. Ər oylağı çənli verdi qazağım. Qazaqdır, el obadır qazaqdır. Düşmənə sipər qala, yurt yuvadır qazaqdır. Durdu qazaq. Durdu qazaq. Dayaq durdu, durdu qazaq. Torpağına gəz baxanın gözlərindən vurdu qazaq. Mənim əzizlərim, bu gün doğrudan da respublikada mən deyərdim bir tarixi gündür. Bu tədbir respublika səviyyəli bir tədbirdir. Ali Başkanlımanlı komandanımızın, böyük sərkərdəmiz, böyük diplomat, dünya şöhrətli alim, sərkərdə, diplomat, siyasətçi, ot köküs də bitər, ulu öndərimizin oğlu İlham Əliyevin böyük komandanlığı ilə biz torpaqlarımızı qaytardıq. Və bugün nə yaxşı dünyada yaxşılar var imiş, yoxsa tərk olardıq yaman əlindən. Nə yaxşı dünyada Şahin müəllim kimi böyük insanlar, böyük ürəkli insanlar var imiş. Şair təkcə əlinlə yazmır, dilinlə yazmır. İnsan əməlinlə yazanda da şair olur, Ərastun müəllim. Şair Şıxlinski mən deyərdim, İşlərinlə, əməlinlə, gördüyü belə xeyirxah işlərinlə adını tarixə yazır. Ona görə mən Şahin müəllim öyrətdən təşəkkür edirəm. Şahin müəllim İlham müəllim yenə zəng eləmişdi. Mən İlham müəllimin adından sizi bağrıma basıram. Nə yaxşı bizim elimizin obamızın sizi kimi gözəl oğulları var. Allah sizi var eləsin. Siz deməli, Yekaterinburg'dan bu məclisin senarisini qurub gəlmişsiniz. Adətən toya gəlir cəmaat. Toya gələn kimi musiqiçilər xatırlarına dəyməsin. Qardaş, səsi verirlər o ki var belə 100-200-ə. Gələn nə səsini eşidir, nə biləmə bir sağlıq deyə bilir, nə biləmə rəsmi hissə keçdi gözəl. Ondan sonra gəldi cəmaat bir-birinin sağlığına qəşək sözünü, söhbətini yedi, içdi hamısını. Ondan sonra da musiqiçilər başladı. Bu bəlkə də bunu tətbiq eləmək lazımdır Qazaqda, onun məclislərdə ki, cəmaat gəlsin, yesin, içsin, bir-birini görsün, tanışsın, danışsın, ondan sonra musiqiçilər başlasınlar. Ay, yoxsa məclis başlayan kimi musiqisi də başlayır, ağız deyəni qulağı eşləyir. Mən sizə təşəkkür edirəm. Nə yaxşı varsınız, çox sağ olun. Bugünkü gün bizim ömrümüzə Qasım müəllim bir yaxşı söz dedi, dedi, bu günə abidə qoymaq lazımdır. Yəni, bu gün abidə qoyulası bir gündür. Allah sizdən razı olsun. Çox sağ olun, Allah razı olsun. İcazə verin, bizim orada bir dənə tort kəsmə mərasimi var. Onu yola verək, siz də əyləş yanıyla. Alqışlayaq hamımız, alqışlayaq. Alqışlayaq, ürəkdən alqışlayaq. Aşk olsun. Ha, motor gitti. Elinin, elinin. Gel Aydın, gel, gel, gel. Yandırma, bir saniye. Az dostlar.
var, hörmətli məclis iştirakçıları, hörmətli məzunlar. Qeyd edirəm ki, bizim Göygöl Dövlət Mahnı və Rəqs Ansamblının kollektivi indi sizin üçün mehriban olaq mahnısını çalacaqdır və mahnını ifa edəcəkdir Gəncə şəhərinin kardiyologu, şair, müğənni Rizvan Ələkbərov. Buyurun Rizvan bəy. Buyurun. Təşəkkür, tamam. İnsanların gözü doymur, var dövləti toplayırlar. Etibarsız bu həyatın sonu vardır, yox aladı. Etdi. Olmaz, olmasın.
çiçek baharadır. Bahar faslı sen özün çaman çiçek baharadır. Bütün sevenlerin gözü ümidi gül baharadır.
sağ olun, çok sağ olun azizlerim, çok sağ olun kızım. Allah sizi var eləsin, Allah sizi saxlasın. Bu Qarabağ şikastəsində özünü saxlamayıb bura çıxan oğlan 90-cı illərin qəhrəmanıdır. Topçu İskən, Topçu Ərastun, Topçu İskənlər də olur bizdə. Topçu Aznavurov, milli qəhrəman, tankist olur, topçudur. Topçuların da bilirsiniz da, dünyanın top Allahı yəqin eşitmişsiniz, Əlağa Şıxlinski olur. Bax o topçu Əlağa Şıxlinskilərin davamçıları Topçu İskəndər də bu Qazaxdan olub. Topçu Ərastun da, bax o oğlan 90-cı illərin qəhrəmanıdır. Qazağı saxlayan, o dağların başından, düşmənin başına o dalayan oğlanlardan biri olur. Canlı qəhrəmandır. Alqışlayaq Topçu Ərastunu. Dedi ki, Valeh müəllim, bu musiqidə nələr var Qarabağ şikastəsində? Həm həzin bir nəğmə var, həm döyüş ruhu var, həm nə bilim mən, rəqslərin hər bir növü var. Doğrudan da bizim musiqimiz də çox dərindir. Allah can sağlığı versin. Gözəl qardaşımıza, sizlərin əlləriniz var olsun. Doğrudan da bizim musiqimizi yaşadan sənətkarlarsınız. Allah can sağlığı versin o gözəl balamıza. O, maşallah, əsl milli bizim saçına baxın, gözünə baxın, üzünə baxın. Leyla xanım, bura gəl başına deyim. Qarabağ gözəli. Qarabağ gözəli. Ağdam, Qarabağ, Baydadı. Alqışlayaq Leyla xanımdır. Xahiş edirəm. Bunun saçları, ümumiyyətlə bizə. İndi kim belə sağlam? Bir xahiş edirəm, bir belə döndür, bir fırıram. Ay sağ ol, bir alqışlayaq bir saçları. Əsl Azərbaycandır, vay. Əsl Azərbaycan. Tabi Gündüz mənim qardaşım oldu. Mənim dizanım, ciyarımdır. Ümumiyyətlə, bütün tarixi kadrları tarixə həkk eləyən bizim şəhidlərimizin, bizim qazilərimizin tədbirlərində həmişə bizdən bir yerdə olan Gündüz Şəhbaladov. Bəli, operator Astafanın yox, Azərbaycanın. Azərbaycanın, mən deyərim ki, əməkdar operatoru. Mən buna xalq operatoru adı verə bilərdim. Özdə ən gözəl kadrları bu tarixə həkk eləyir. Allah canını sağ eləsin. Bugün tarixi bir gündür və bu tarixi günü tarixə həkk eləyən bütün qardaşlarımızın. Allah canını sağ eləsin Şahin müəllimin. Allah onun bütün sinif yoldaşlarını burada həm o kişilərdən, həm də qadın müəllimlərdən, bütün sənət sahiblərindən. Bugün elə bir gündür, doğrudan adam ürəyi dağa dönür. Allah bu günü bizə çox görməsin və sizlərin də əlləriniz var olsun. Bu gözəl günü görməyin. Çox sağ olun, çox gözəl aparıcılıq edirsiniz. Allah sizdən razı olsun. Çox sağ olun, çox sağ olun. Çox sağ olun, Valeh müəllim. Məclisimiz davam edir. Hörmətli məzunlar, bugün sizin gününüzdür. Ona görə bu günləri burada musiqiçilərimiz də, biz də, hamımız sizlərə xidmət edirik. Allah sizləri qorusun, sizləri saxlasın. Şahin müəllim, çox istərdik ki, indi bir rəqs, bir gözəl bir rəqs ifa eləyəsiniz və məzunlarımızı dəvət eləyəyin rəqsə. Məzunlarımız görürsünlar.
edir. Deməli, məclisimizin ikinci hissəsi də demək olar ki, sona çatır. İkinci hissəsi. Çox hörmətli qonaqlar, məzunlar, məclisimizin Valey müəllim, Qarıman baba, Valey müəllim, məclisimizin ikinci hissəsi sona çatır. İkinci hissəsi. Deməli, məzunlarımızın xahiş edirlər üçüncü hissə, yəni sonuncu hissə. Məzunlarımız istəyirlər ki, özləri dərdləşsinlər, özləri necə deyərlər, bir-birlərindən otursunlar, o məktəb illərini yadlarına çalsınlar. Musiqiçilərimiz də bir balaca 5-10 dəqiqə istirahat edin. Üçüncü hissədə, deməli, sırf məzunlarımız üçün məclisimizi davam etdirəcək. 10 dəqiqə piririk, məzunlarımız da üçüncü hissəyə hazırlaşın. Çox sağ olun, gələn qonaqlar, Şahin mənim qonaqlarınızı, yəni ki, gedənlər və zad var. Xudafiz təşkil edin, biz də Allah qoysa 10 dəqiqədən sonra üçüncü hissəyə başlayaq. Sırf... Özümü təqdim edəsən. Ayda, bu, bu, ifqadrə, ştəli? Yox, səsi yox, ilə bu, ilə bu. Şihlinski, Mutvalı, Şahinoglu. Я на самом деле поражен масштабом проведения данного мероприятия. Мне очень приятно видеть родных мне людей. Сегодня 40 лет со дня окончания обучения в школе моего отца и, соответственно, его одноклассников. Мне приятно ходить с ним в одном коллективе и праздновать данное мероприятие. Geyimimiz, hüququmuz biridi, şagirdidi hamımızın adı da. Elə bil ki, boyumuz da eynidi, aman Allah nə xoşbəxtik biz onda. Bir müəllim töhmətiydi dərdimiz, bir töhmətdən için yanırdı. Hələ onda bilmirdik ki, bunu biz bir gün necə həsrət ilə anarıq. Dünya hələ bizim üçün nağıldı, minarsın alışırdıq, yanırdıq. Özümüzü biz... Məktəbin futbol meydancasındayıq və gördüyünüz kimi bu qapı torunu 1973-1983-cü ilin məzunları tərəfindən məktəbin şagirdlərinə hədiyə verilibdir. Biz də öz minnətlarımızı bildiririk ki, deməli, məzunlarımız məktəbin şagirdlərini, məktəbin kollektivini diqqət mərkəzində saxlayırlar və onlara qayğılı yanaşırlar. İndi keçib voleybol meydançasını sizə göstərəcəyik. Gördüyünüz kimi bu voleybol meydançasındakı toru da, deməli, məzunlar alıbdılar, hədiyə eləyibdilər və bu həm şagirdlərə, həm məktəbin kollektivinə, eyni zamanda da məktəbdə idmanın inkişafına bir dəstəkdir. Ona görə də məzunlara öz minnətlarımızı bildiririk və hesab edirik ki, bundan sonra da onlar öz kollektivlərinə, məktəbin şagirdlərinə qayğılı yanaşacaqdılar.